Hər kəsə salamlar, DSS kompaniyaya xoş gəldiniz. Bu dərsdə WebView-u görəcəyik, WebView-la işləməyi görəcəyik. WebView nədir öncəliklə? WebView, yəni proqramınızda bir butona və yaxud bir şəkilə tıklandığı zaman bir web sayta, bir belə deyək, linkə getməsidir proqramın. Bunu görəcəyik. Kodlarımız əslində bəsitdir. Gəlirəm mən, bu First App-imizdir bizim ilk yazdığımız proqram. Burada 3 dənə buton var. Bunlar Activity 2 və Activity 3-ə keçirdim. Mən burada Activity 4-ə keçən bir dənə buton düzəltdim. Və bir dənə də Activity 4-üm var. Gördüyünüz formada heç nə yoxdur Activity 4-ün içərisində. Bomboş bir Activity-dir. Gəlirəm, həmin bu Activity 4-ün onCreate-inin altında yazacağım kodları. Yəni, Activity 4 açılan anda bizi həmin web saytın linkinə yönləndirəcək. Yəni, gəlib Activity 4 butonuna basacaq buradan, avtomatik olaraq bura açılacaq, yəni Activity 4 və linkə keçid edəcək. İçinə qoymuş olduğumuz linkə keçid edəcək. Kodlarımız bəsitdir əslində. İlk öncə bir dənə WebView əmələ gətiririk. Bu formada WebView deyəcəm adına bərabərdir New WebView. Burada kontekst istəyəcək bizdən, bunun içərisində zis yazacaq, yəni həmin bu aktivitədə açmasını. Ondan sonra bir dənə Web Settings əmələ gətirəcəyik, bunun ayarlarını düzəltməkdən ötürü. Yazıram Web Settings adına Web Settings deyəcəm bərabərdir WebView, yəni həmin burada vermiş olduğumuz bu ad WebView nöqtə get settings, yəni həmin bu WebView-un ayarlarını çağırırıq burada. Ondan sonra ayarlarda nə inəcək? İki dənə ayarımız var. Biri səhifəmizə zoom olacaq mı? Yəni yaxınlaşdırıb uzaqlaşdırma proqramın içərisində olacaq mı? Bunun üçün nə yazırıq? Yazıram web settings nöqtə set built-in zoom controls, gördüyünüz kimi. Bunu mən false eləyəcəm, yəni zoom olmasını istəmirəm. Siz zoom olmasını istəyirsinizsə, bunu true da edə bilərsiniz. İkinci ayarımız isə JavaScript ayarıdır. JavaScript ayarı nədir? Bildiyiniz kimi, bəzi web saytlarda JavaScript-dən istifadə olunur. Yəni, bəzi actionlar olur, bəzi aktivitələr olur web saytların içərisində JavaScript-dən yazılmış, düzəldilmiş. Yəni, biz burada deyəcəyik ki, JavaScript-dən istifadə eləsin, yoxsa eləməsin. Yəni, saytdakı JavaScript-dən istifadə eləsin, yoxsa eləməsin. Bunun üçün də təkrardan web settings yazıram. Nöqtə set JavaScript enabled var burada gördüyünüz. Set JavaScript enabled false eləyəcəm. Yəni, mən JavaScript-də istəmirəm. Ondan sonra gəlirik, həmin web saytın URL-sini qoyacaq bunun içərisinə. WebView yazıram. WebView nöqtə load URL yazacaq. Ondan sonra bunun içərisinə linkimiz yazacaq. Mən bura kanalımın URL-sini yapışdırdım. Yəni, kanalımın linkini yapışdırdım. Ondan sonra son bir şey qalır gəlib, həmin bu WebView-u çağıracaq. Yazıram buradan set content view, burada gördüyünüz set content view. Bunun içərisində WebView-un adını yazacaq. Yəni WebView bu formada. Hal-hazırda əslində hər şey bitib, sadəcə bir şey etmək lazımdır. Manifestə gəlirik, Android manifest faylına. Bunun içərisindən internet icazəsini aktiv edəcəyik. Users permission deyirəm və bunun içərisində gördüyünüz həmin bu interneti yazacaq. İnternet və parantezi bağlayıram. Bu formada. Əslində, hər şey bitdi. Emulatorda proqramı işlədib, baxa bilərik. Proqramımız açıldı, emulator açıldı. Buradan gəlib Activity 4-ə tıklayacam hal-hazırda. Görək nə olur. Tıkladım. Və gördüyünüz kimi mənim kanalıma, YouTube-dan kanalın linkini endirdi bura, çağırdı. Gördüyünüz kimi normal YouTube-da gəzər kimi gəzə bilirəm burada. Bunun bəzi WebView, yəni
bəzi emulatorlarda işləməyə bilər. Bu emulatorun növündən asılıdır. Əgər emulatorda işləməsə narahat olmanıza ehtiyac yoxdur. Telefonunuzda bu ildə eləsəz, telefonunuzu USB vasitəsilə qoşub telefonunuzda açsanız proqramı telefonunuzda işlədiyini görəcəksiniz. Bu dərslik bu qədər. Gələn dərslərdə görüşmək üzrə.